Varam, inanmıyorum ki benim dostumun, kardeşimin şimdi neçene kadar yaşı da var, bu esir kalsın diye bilmiyorum. Bilirsiniz, bugün de işittik bu sözü. Ben televizyonu kuranda, umumiyetçi Azerbaycan'da, şehirde biz biraz şişirmek sevirik. Televizyonu kuranda, sonunda az TV1'i. Her 10 dakikadan bir dünya şöhretli ifaçı görürüm. Her 10 dakikadan bir dünya şöhretli yazıcı görürüm. Her 10 dakikadan bir dünya şöhretli rəssam görürüm və sevinirəm ki, maşallah, Fransiyada, Angliyada bir belə dünya şöhrətli adamlar yoxdur, necə Azərbaycanda. Amma mən Fransiyada olanda, Rastropoviçlə görüşəndə, bir dəfə barış düzmədi, oturub biçəndə mənə dedi ki, sizdə bir böyük ifaçı var. Daha o sözü işlədim, privasxodnı dedi. O da Fərhad Bədalbeylidir. Bu əsr qiymətdir və bu qiyməti böyük bir peşəkar verir. Mən hatırlayıram ki, biz bir dəfə Fransiyaya gedə çox olmuşuq. Belə olub ki, mən bilməyəm, bəlkə Nailə xanım məndən çox onu ilə olub. Amma inanmıram, yoldaşımın yanında belə açıla bilməz Fərhad necə dostların yanında. Ona görə bütün dünyada biz onu ilə gezmişik. Fransiyada neçə dəfə olmuşuq, Angliyada, Gürcistanda, Rusiyada, təzə ilə qayıtmışıq sıraq gün gənə bir səhətdən. Amma deyim ki, biz bir dəfə Füzuli günləri idi, yadıma salıram, 96-cı ildə biz getmişdik, böyük bir nümayəndə dəstəsi getmişdi, 100-dən çox adam idi, Anar idi, Elçin idi, Fərhad Xalilov, Polat Bülbüloğlu idi. Belə olub ki, bizi axşam bir nağara çağırmışdılar, belə çox gözəl bir restoran idi. Orada ingilislər və türklər oturmuşdu, siz bugün danışdınız o köprülərdən, mən hatırlayıram. Danışırdıq, neysə kimisə tərifləyirdik, neysə deyirdik, bilirsiniz, danışırdı indi tərifləyəndə, indi onlar da qulağı asırdılar. Türklər neysə deyirdilər, ingilislər neysə deyirdilər, biz də neysə cavab verirdik. Amma sonra orada bir yerdə də fortepiano idi. Sonra da Fərhad durdu, keçdi o fortepiano və özümüz də başa düşürsünüz, necə başladı bunu çalmağa ki, İngilislər yeməyi qoydular, durdular, biri durub dedi ki, bu fortepianoçu deyil, bizi alladırlar, bu peşəkar ustaddır, bizi alladırlar. Türklər gəldilər, qulaqdılar. Mənim yadımdadır ki, restoranın sahibi tez gəldi, qışqıra-qışqıra, kontrakt, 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 qal yenə burada, iştə yenə. Fərhad qalmadı, bəlkə milliyəcə dərslərdir ki, niyə görə qalmadı mənə? Qalsıydı, bəlkə bizim çox varlı adam olardı. Bəlkə, indi burada yox, Parisdə onu gecəni keçirdərdik, amma qalmadı, qayıtdı Azərbaycana. İndi kino göstəriblər, deyirlər ki, baxdım gətirib, belə ailədə olub, düzdür. Uzeyir Bey'in də nümayəndəsi, böyük ailənin nümayəndəsidir. Şəmsi Bədalbeyli ilə olaraq qovum olublar, Şəmsi Bədalbeyli, Fransiya Bədalbeyli. Amma bilirsiniz, Azərbaycanda var, bu anədə var, yəni mən indi 4-5 adamı hatırlaya bilərəm, Səhmət Vurğunun uşaqları, Yusif, Vagif, Rasul Zannun oğlu, Anar, Bülbülün oğlu, Polat, mən indi 3-4 adam, Sabit Rəhmanın oğlu, Emin Sabit oğlu. İndi hamısı bunları tanıyırlar, bunlar səstədirlər. Amma mən sizə deyim ki, bu çox çətin bir yoldur. Əslində, nə qədər biz adam tanıyırıq, nə qədər biz yazıçı, rəssam, bəstəkar tanıyırıq ki, onlar davam istəyiblər, ələsünlər atalarının yolu və eləyə də bilməyiblər. Amma Fərhad doğrudan da bu uğurla bu yolu keçib və doğrudan da bütün dünyaya təsdiq edib ki, bu böyük ailənin nümayəndəsidir. Mən birinci dəfə burada deyirəm və bəlkəm də indi yazdırırlar, bəlkəm də bunu göstərərlər bizim hörmətli şəhər rəhbərliyinə. Mən fikirləşirəm ki, obrısı hansısa ölkədə belə adam olsaydı ki, bütün şərqdə birinci baleti yazan Fərhadın əmrisi olub, Əfrasiyyab və Dalbeyli, bəlkəm də heç olmasa bunun haqlısı abidəni qoyardılar. Mən indi təklif verirəm ki, indi Fərhad da bunu deməsə, Bakıda bəlkə fikirləşib Əfrasiyyab və Dalbeylinin bir abidəsini qoyar ki, bizə bütün şərqdən gələndə qonaqlar, o abidənin yanına onları aparaq və deyək ki, şərqdə birinci baleti bizim Azərbaycanlı yaradıb və bizim o böyük ailəsinin nümayəndəsi yaradıb. Bəlkə də onu fikirləşib qoymalıyıq. Fərhad, dedilər ki, uğurlar olsun. Ümumiyyətcə deyirlər bu sözü ki, uğurlar olsun. Uğurlarım var, inanıram ki, ondan sonra da daha böyük uğurlar olacaq. Yenə deyirəm, bilirsiniz, sözdə çox şey demək olar, amma gedib cavan yaşında, Portuqaliyada,
orada o musigini, o ifaçılık mektebini orada nümayiş ediyse, orada galip olasan, gayedasan yardımda dur nece zagulbada sevinirdiler, anası, atası, biz hamımız sevinirdi. O bunun tarafını da deyim Fərhadlar bağışta. Hazırlayanda səhərdən akşamacan zagulbada Fərhad bizim qonşumuz idi. Səhərdən akşamacan da bilirsiniz ki bu orada dərsi keçməlidir, çalmalıdır, şey olmalıdır. Amma belə olmuşdu ki, kimsə bu qonşulardan indiyəcəm bilmirik kim idi. O vaxt anonimka var idi. Anonimka yazmışdı mərkəzi komitəyə ki, Fərhad Bədalbeyli səhərdən akşamacan çalır, biz istirahat eləyə bilmirik. Və onda bizim dostumuz Nuri Ahmedov apardı Fərhadı öz bağında. O öz bağında orada bütün şeyi keçdi və sonra Lissabona gedib birinci yeri uğurla orada tutdu. İndi mən fikirləşirəm, o yazan adam bəlkə mindirdi sağdı. O vaxt sənə mani olurdu, bəlkə mindirdi mani olur, ay Fərhad. O deyəsən adamlar o necə o vaxtdan qalıb, elə bugünəcə yaxşıca qalıblar, onlar değişmirlər. Amma sən də değişmirsən, sənin böyük uğurların var. Bugün göstəriblər, həmin Oras Trapoviç demişdi ki, mən hesab edirəm ki, 70-ci, 80-ci illərdə burada musiqiçilər oturublar. Moskva konservatoriyası birinci konservatoriyadır dünyada. İndi deyir, var 4-5 ona uyğun konservatoriya, bax onun sözlərini deyirəm, ona uyğun konservatoriyalar var. Amma ümumiyyə 70-ci, 80-ci illərdə ona yaxın da bir konservatoriya yox idi və o birinci konservatoriya, dünyada birinci konservatoriya. Və əgər sən, o səni ora çağırmışdılar, əgər sən orada bizim ifaçılıq məktəbimizi təmsil edirdin, doğrudan da bu böyük uğurdur. O Gamburski şot var, это победа по Гамбургскому счету. Fəqat mən istəyirəm səni təbrik edeyim, ona görə ki, belə gecələr hər gün keçmir. Belə adamlar hər gün yığışmır. Valla, bura belə yaxşı adamlar yığışır ki, bu gecə hər gün olsaydı daha yaxşı olardı. Heç olmasa Qamrit müəllim 3 gün dalbadal olsun, axı şərqdəyik, ənənə var, 40 gün keçir, 40 gecə keçir. 3 günü heç olmasa fikirləşir ki, bu yaxşı adamlara da söz verək, biraz Fərhaddan danışsınlar. Gələ təbrik edirəm, çox sağ olun. Gülnaz xanım İsmailovanı dəvət edirəm. O, vokalçıların Bülbül adına beynəlxalq müsabiqəsinin diplomantıdır və Azərbaycan opera və balet teatrına solistidir. Ancaq bir şey etmək istəyirəm ki, o həm vokalçı, həm də piyanocudur. Zakafqaziya müsabiqəsinin laureatıdır və Fərhad müəllimin sinifində asistent stajyorluq kursunu bitirib. Gülnaz xanım İsmailova. Fikrət Əmirov, Sevil operasından Sevilin ariyası. Thank you.
Video teatrımızda Fərhad müəllimin ifasında müxtəlif illərdə çəkilmiş simfonik orkestrlə konsertlərin parçaları var. Buyurun, o konsertlərə baxın. Thank you.
Səhnəyə Azərbaycan xalq artisti Professor Zöhrab Adgüzəlzadəni dəvət edirəm. Hal-hazırda Zöhrab müəllim Türkiyənin Əskişəhər Anadolu Konservatoriyasında professordur. Zöhrab Adgüzəlzadə, вы знаете, во что вылилось ваше долгое отсутствие у нас? Раньше все говорили, что чей это сын? Это сын Зохраба Адгюзалзаде. А сейчас говорят, чей это папа? Большое спасибо. Дорогие родные мои, вы даже себе не представляете, как я сейчас волнуюсь. Потому что я среди самых близких и родных для себя людей. Я много самых симпатичных людей здесь вижу, с которыми прожиты очень многие годы жизни. Но прежде я хочу выразить свое восхищение. Я хочу высказать слова благодарности, гордости людям, созидателям, в которых нуждается, наверное, весь цивилизованный мир. Все общества, которые существуют, людям, которые создали сеть учебных заведений, людям, которые создали университет, людям, которые создали школу, людям, которые создали концертный зал. Я хочу выразить свое восхищение и благодарность Гамлету и Наиле Хаму. Я был в этом зале, когда она называлась «Тройкой». Здесь было очень много строительных материалов. Но сидела за столом на Ехару, у нее был проект, и она думала, она видела далеко-далеко вперед, какие должны быть кресла, какого цвета должна быть обивка, как здесь будет звучать музыка. И были планы, планы, планы. Я настолько рад, что в этом зале вот присутствуют самые такие наши интеллигенции. Присутствует, и мы сегодня восхищены нашим Фархадом. У меня было такое чувство, что вот я многие пропустил, но одновременно побывал на многих его концертах. Вы знаете, то, что мы сегодня вместе, как одна семья, это было и в прошлом, это и продолжается сегодня. Ценители музыки, поклонники замечательного пианиста собрались здесь. Вы знаете, я никогда в своей жизни не произносил эти слова, но я сегодня скажу в адрес своего друга. И я думаю, что я ни в какой степени, так сказать, не согрешу, если я его сегодня назову выдающимся музыкантом. Фархад действительно выдающийся музыкант. Он замечательный пианист, он замечательный педагог, он деятель. Он много лет возглавляет нашу консерваторию, консерваторию, которая дала столько за его ректорство, столько кадров, как пополнили за это время ряды многих симфонических оркестров, хоров, коллективов музыкальных нашей государственной филармонии. Фархад, тебе благодарны все ценители музыки, зрители, любящие музыку. Вы знаете, на сегодняшний день трудно представить себе исполнительское искусство Азербайджана без имени Фархада Бадалбили. Точно так же, как нельзя представить азербайджанское музыкальное искусство, культуру без имен Узейра Гаджибекова, Кара Караева, Фикирта Амирова, Гаджиевых, Джердета, Ирауфа, Арифа Мир и многих-многих других. Я с восхищением могу сказать об этом человеку, потому что он рос как бы на моих глазах. Я вспоминаю тот день, когда он получил международное признание, международную премию, высокую, на самых престижных конкурсах. Для меня это был такой день, как полет в космос первого космонавта. Только так я себе мог представить, потому что это было признание нашей азербайджанской исполнительской школы. И вы знаете, что произошло? Когда вернулся Фархад, у него был отчетный сольный концерт, позвонил ко мне его отец, всеми нами в прошлом любимый, на сегодняшний день Шамси Бадалович, и меня попросил написать рецензию о его концерте. Я ему сказал, а почему я? Ведь много есть музыковедов, многие хотят написать о нем после концерта. Он говорит, я хочу, чтобы сделал ты. Я хочу, чтобы вы всю жизнь дружили.
И что интересно, в этот же день я говорил по телефону со своим отцом, он то же самое сказал. Я хочу сегодня этим людям сказать, которых нет на свете, что мы по сей день дружим. Для меня Фархад самый близкий друг. Мы друг друга всегда понимали с полуслова, мы всегда дышали, так сказать, одним.